Bakı şəhəri Binəqədi rayonunda Yeniyetmə Rəhman Yekəyev dünyasını dəyişib. Qan azlığı xəstəliyindən əziyyət çəkən 15 yaşlı Rəhman Yekəyev yaşadığı evdə vəfat edib. Qeyd edək ki, Rəhman Yekəyev karateçi olub. O, 2017-ci ildə keçirilən Beynəlxalq Shotokan Karate Doğu üzrə filialının ikinci açıq çempionatında komite üzrə qızıl medal qazanıb. Qeyd edək ki, Rəhman Yekəyev Binəqədi rayonunda yerləşən Qorxmaz Baxşıyev adına 179 sayılı orta məktəbin şagirdi olub. O, orta məktəbdə 9-cu sinifə qədər təhsil alıb.